Flavinho gördünüz mü? Flavinho sağ cinaha doğru irəlilədi və Tural onu kölgə kimi izləyir. Bu bir tərəfdən yaxşıdır, digər tərəfdən Turalın mövqeyinin boşalması deməkdir. Burada indi Sadio diqqətli olmalıdır ki, Turalın boşaltdığı mövqeyi doldura bilsin. İndi bax həmin mövqedən Bertucci, onun önündə Ramaldanov var. Bertucci ötürməsi. Gol. Hesab açıldı. Bu yəqin ki Tiago'ya avtogol yazılacaq. Messi artık golünü vurub, rahatdır və buna baxmayaraq ehtiyatlı olmaq lazımdır müdafiədə. Çünki istənilən bir əks həmlə baha başa gələ bilər komandaya. Rəşad Sadıqov. Onun ötürməsi Enforu yaxşı gördü. Tiago var burada. Enfor. Qazandı Tiago ilə mübarizəni. Araz Abdullahovun zərbəsi 2-0. Bu da belə dediyimiz kimi. İlk hücumu Nefsinin ikinci hissədə. İnanılmaz bir şey edə bildi Embiyla. Topu qapıdan keçirmədi. İndi Turalın asması. Nildo! Nəhayət! Ötürməz Karvataki. Bəli, bəli, gol. Adrian Karvataki ardıcıl olarak ikinci oyunda Xəzərlənkəran üçün vacib gol vurur.